Belə şey deyin ki, Kərim sənin idi, biz sinan bilir. Sağ olsun, sağ olsun. Allah sənə zahmet. Əziyyət verməyin ki. Yo, nə əziyyət? Sizin də əziyyət, biz mənim boyunca. Sən əziyyət. Allahın da təmin edin, qayrəsini yaratın. Qayrəsini yaratın. Gəlin buyur. Gəldim tezərə, bər Azərbaycana. Gəldim tezərə, bər Azərbaycana. Gənə qeyyitdi heydər Azərbaycana. Gənə qeyyitdi heydər Azərbaycana. Gəldim tezərə, bər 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 Azərbaycana. Gənə qeyyitdi heydər Azərbaycana. Hamısı burada bizə dostu aşına, hamısı bizə burada dostu
aşına, hamsı da yığılıb ustun başına, hamsı da yığılıb ustun başına, ayaq da gəlsə əgər iş başına, Rus murus neynər Azərbaycana, bu erməni neynər Azərbaycana. Asıb deyirlər, dəyişmək işləyirlər.